Müğənni Rəqsanə İsmailovanın Damla haqqında açıqlaması bitmir. Verilişlərin birində qonaq olan sənətçi Damlanın Rusiyaya qadağa qoyulmasından söz açıb. O bildirib ki, Damlaya qoyulan qadağa şəxsi həyatı ilə bağlıdır. O xanımın özü yaxşı bilir ki, onu kim deportasiya edib, kimlə problemi var. Həmkarı deyil, şəxsi həyatı ilə bağlıdır. Müğənninin nə işi var durub Damlaya qadağa qoysun? Mənim əlim çox uzundur, heç kim mənə dəyib dolaşmasın. 1-2 dəfə keçərəm, üçüncüdə istədiyimi edərəm, deyə o bildirib. 45 yaşlı Gvinet Paltrow 14 il əvvəlki fotosu ilə səs-küy yaradıb. Xarici kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə aktrisa 31 yaşında çəkilən fotosunda hamilədir və çılpaqdır. Gvinet şəkli Analar Günü münasibətilə yayımladığını bildirib. Şəkli illər əvvəl Paltrow-un keçmiş əri Coldplay qrupunun vokalisti Chris Martin lentə alıb. Qeyd eləyək ki, fotoda aktrisa qızı Apple-ə hamilədir. Tanınmış aparıcı Aytən Səfərova yeni şousu xüsusi layihədə Damlanı sərt tənqid edib. O, ifaçını lağa qoyaraq ağlayaraq oxumasını qınayıb. Damla mənə heç nə etməyib, edə də bilməz, videoları varsa gündəmdən geri qalmırıq. Onun oxumağı mənlik deyil. Bu zaman studiyada qonaq olan Əlikran Bayramov aparıcıya xəbərdarlıq edərək çox dərinə getdin deyib. Səfərov isə ona belə cavab verib. Ondan da dərinə gedə bilərəm. Nə vaxt baxırsan ağlayır. Ağlamaqdan başqa gülmək də lazımdır. Bir şey olur ağlayır, çayını vermirlər ağlayır, güldürürlər yenə ağlayır. Onunla şəxsi qərəzim yoxdur, hər şeyin öz qədəri var. Tanınmış rəqqasə Oksana Rəsulova hamilədir. Rəqqasə ana olacağı günləri sayır. Rəsulova hamiləliyinin 6-cı ayını yaşayır. Uzun müddətdə ana olmaq istəyən sənətçi bu istəyini gerçəkləşdirmək üçün klinikaların birinə müraciət edib. O, süni mayalanma yolu ilə hamilə qalıb. Məsələ ilə bağlı rəqqasə ilə əlaqə saxladıq. O, sualı eşidər-eşitməz, bu nə sualdır mənə verirsiniz deyərək cavab verməkdən yayınıb. Bugün Bakı Apellyasiya Məhkəməsində xalq artisti Məlikə Əsədovanın xalq artisti Ramiz Məlikə qarşı məhkəmə qərarından verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası keçirilib. Məhkəmənin qərarına əsasən Əsədovanın apellyasiya şikayəti qismən təmin edilib. Bu barədə Ramiz Məlikin vəkili Türkiyə Süleymanlı məlumat verib. O bildirib ki, qərara əsasən Ramiz Məlik Əsədova barəsində dedikləri ilə bağlı təqzib verməli və 1000 manat təzminat ödəməlidir. Qeyd edək ki, Məlikə Əsədova Ramiz Məlikin onun şərəf və ləyaqətini təhqir etdiyinə görə həmkarından 200 min manat, Ramiz Məlik isə eyni iddia ilə ondan 300 min manat təminat tələb edirdi.